İtaliya hökuməti karantin müddətini aprelin 13-nə dək uzadıb. Qalanews.com saytı xəbər verir ki, bunu ölkənin səhiyyə naziri Roberto Speranza deyib. Onun sözlərinə görə müddətin uzadılması ölkədəki ağır epidemioloji vəziyyətlə bağlıdır. Biz mütənasib profilaktik tədbirlər görməklə mövcud məhdudiyyətləri tədricən azaldacaq, deyə nazir bildirib. Speranza əlavə edib ki, koronavirus üzərində qələbə üçün yol uzun olacaq. Çünki dünya hələ də peyvənd hazırlamayıb. Xatırladaq ki, İtaliyada 100 mindən çox insan koronavirusa yoluxub, 12,4 min insan dünyasını dəyişib.